əqidəmizi dərk edək. Tariximizi bilək. Əhkanı öyrənək. Əxlaqlı olaq. اسلام موسى بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على اشرف خلقه محمد وآله الطاهرين ولعنة الله على اعدائهم اجمعين الى قيام يوم الدين Mübarək Novruz bayramı münasibətilə bütün xalqımızı, ümmət-i İslamı təbrik edirik. Allahdan istəyirik, Rəzzət-i Cəlalını xatir bu təbiət bayramında ümmət-i İslamma və o cümlədən bu bayramı bayram kimi qeyd edilən xalqlara, xüsusilə xalqımıza bütün nemətlərini, bərəkətini əta ələsin inşallah. Bəli, bu günkü bəhsimiz Novruz bayramı ilə bağlıdır. Novruz bayramı Azərbaycan da, İran da və Orta Asiyada qeyd olunan milli bayramlardan biridir. Görəy bu bayram dini bayramdır, yoxsa yox? Qeyd eləyək ki, İslam dinində dini bayramlar xüsusi olaraq peyğəmbər və əhl-i beyt kəlamlarında qeyd olunan bayram kimi təəkkidlə bildirilən, ilahi əmrlərə əsaslanan bayramlardır. Bunlardan Qurban bayramı, Fitr bayramı, Qadirxu bayramı, cümə gününün bayram edilməsi misal ed çəkilə bilər və bunu da təsdiq edən səhih hədislərimiz var. Amma bununla yanaşı İslam dinində təsdiqlənən bəzi xalqlara, bəzi hallara məxsus olan bayramlar var. Əslində bayram kəlməsinə diqqət etməli. Ərəb dilində id kəlməsi Lüğət ətibarilə qayıdış mənasındadır. Yəni ərəblər bayrama eid deyirlər. Eid qayıdış mənasındadır. İnsan fitr bayramında öz fitrətinə qayıdır. Qurban bayramında Allah'a yaxın olur. Və digər bayramlarda da xüsusi bir qayıdış vardır. Bəli, Novruz bayramında da təbiət təzədən hərəkətə gəlir. Təzədən təbiətə can gəlir, bir qaydış baş verir. Qış fəslindən sonra təzədən təbiətdə oyanma baş verir. Bu qaydış təbiət bayramıdır. Bunu hər hansı bir xalqa, millətə məxsus etmək düzgün deyil. Çünki təbiət insanlardan qabaq var olan bir Allahın yaratdığı məxluqlardandır. Qeyd eləyək ki, Novruz bayramı ola bilər müxtəlif əqidə sahibləri tərəfindən özünə məxsus adətləri özündə əks etdirə bilər amma bu o da demək deyil ki, o adətlər məsələn atəşbələslikdən fərz eləyək əgər bir adət varsa o deməkdir ki, o atəşbələslərdən qalmış bir bayramdır, xeyr. Hər bir bayram müəyyən xalqlarda qeyd olunanda oranın adı tənəsinə özünə götürə bilər. Və əslində tədqiqatçılar sübut ediblər məntiqə əsaslarla Əs Novruz bayramında atəş atəşbərəslərə məxsus bir hal da yoxdur. O, odun yandırılması, odun üstündən hoppanmaq, ağırlığın uğurluğun üzərinə tökülməsini istəmək əslində bir xürafatdır, amma bu atəşbələsləyə aid deyil, çünki atəşbərəslər odunu müqəddəs bilirdilər. Onlar üstündən heç vaxt atlamazdılar və onu ona bu hörmətsizlik kimi qəbul edirdilərdi. Əsas mövzumuz budur. Novruz İslam dininin qəbul etdiyi bir bayramdır. Təbiət bayramıdır. Gözəl bir açıqlama var istərdim bu bayram günündə əzizlərin xidmətinə çatdıraq. Hətta bunun dəlili İmam Sadiq əl-Əslanın hədisindən də çıxartmaq olar. İmam Sadiq əl-Əslan hədislərin birində buyurur: "Novruz günəşin ilk doğulduğu gündür." Günəş iki dəfə doğanda Novruz günü olmuşdur. Novruz fars sözüdür, yeni gün deməkdir. Ərəb dilində Neyruz deyirlər, yəni ərəb dilində keçmiş bir sözdür, yeni gün. Əslində hər gün Novruzdur. İmam Əli əs-salamdan da hədislərin birində buyurur ki, hər günümüz Novruzdur. Başqa bir hədis isə İmam Əli əs-salamın üzürünə bir hədiyyə gətirirlər. Həzrət o hədiyyəni nə üçün verildiyini soruşlanda, "Ey yəni, nə münasibətlə bu hədiyyəni verirsiz? Qeyd onlar şərbətdir." deyə hər hansı bir həzrətin bəyəndiyi hədiyyələrdən biri. Həzrət buyurdu, "Bu nə münasibətlə mənə verirsiz?" Buydular, "Ağa, bu gün əcəmlərdə bayram kimi qeyd olunan Novruzdur." Həzrət, "Bu yurmadı bidətdir bəziləri kimi." Buyurmadı bəziləri kimi Bu hər hansı bir xalqa məxsusdur, bizə məxsus deyil. Həzrət buyurdu ki, hədiyyə vermək ki, gözəldir, qəlbləri şad edir, kinni aradan götürər, mərhəbancılıq yaradar və bəzən də ehtiyaclı şəxsə verilən hədiyyə onun ehtiyacını aradan aparar. Həzrət bütün bunlara görə buyurdu ki, hər gününüzü çalışır nöruz eləyin. Yəni hər gün birinə hədiyyə vermək, hətta gözəl bir sözlə hədiyyə vermək, onu təbrik etmək Onun qəlbini sevindirəcək isə buyurur bu, hər günə ehtiyac var, nəinki bir gündə. Yəni Həzrət buyurdu ki, bəli, bu qəbuldur ki, bunu əcəmlər bayram eləyirlər. Bunu təsdiqlədi və buyurdu ki, bacarırsınızsa hər gününüzü Novruz eləyin. Bu hədisin yanında digər bir hədisi sizin yadınıza salıram və istərdim ki, bu hədisləri yanaşı qoyub nəticə alaq. Həzrət Əmirül-Müminin Əl Əleyhissalamdan belə bir hədis var, hamımızın bildiyi. Həzrət buyurdu, günahsız keçən gün bayramdır. Yəni bəni adəmin bir günü keçə 24 saat çərçivəsində bu günah etməyə onun bayramıdır. Demək bu mantiqla biz eləyə bilərik hər günümüzü bayrama çevirək. Və Həzrət də buyurdu ki, çalışın hər gününüz Novruz olsun. Ola bilər bir mənası da budur ki, həmin gündə insanların qəlbləri şad ediləcək. Həmin gündə insanlar bir-birinə xoş təsirat bağışlayacaqlar və bu da səbəb olacaq ki, o günlər fərqli olsun. Onlar, onlar əsl fitrətlərinə qayıtsınlar, mərhəmətli hal insanın əsl halıdır, o hala qayıtsınlar. Bu digi təsadüf deyil. O ölkələrdə ki, ilin dəyişilməsi Novruzda baş verir, bir dua oxunur. O duada bəzi dua kitablarımızda gəlmişdir. İl dəyişiləndə bu duanı oxumaq tövsiyə olunmuşdur. Məzmun belədir duanın forması ya muqallibal qulubi val absar ey qalbləri və baxışları dəyiştirən Allah ya mudabbira layli val nahar ey gecəni gündüz elyən Allah ya muhavvilal hauli val ahval ey halları əhvalları dəyişən ey ili əvəz elyən Allah bəzən bu il mənasına gətirilir hawwil halana ila ahsanil hal bizim halımızı bizim zamanımızı ən gözəl zamanla əvəz elə. Bizim halımızı ən gözəl halla əvəz elə. Bu niyə ilin dəyişilməsi anında oxunmalıdır? Çünki həmin andakı il dəyişilir, insan da dəyişilməyini Allahdan istəyir. Bəli, Novruz bayramı barəsində hətta Əhli Beytə nisbət verilən bir iki hədislə istəyirlər ki, qeydələsinlər Novruz əslində İslamın qəbul etmədiyi bayramdır. Bu hədisdə belə bir məzmun var. Mən sənədlərinə müraciət etməyi bu videolukda ehtiyac görmədim. O mütəxəssislərin inşallah öhdəsinə buraxıram, araşdırsınlar, amma mən onların yekun nəticələrindən bir iki məqamı qeyd eləyim ki, əslində bu hədisləri cəm etməyə ular. Hədislərdən əsasən İmam Kəzim əleyhissəlamə nisbət verilən bir hədisdir ki, bax mərake sənədlərində də çətinlik var bu hədisin. Fərz elək ki, bu hədis həqiqətdir. Hazrat Xəlifə Mənsur tərəfindən dəvət edilir Novruz bayramı günündə insanların verdiyi hədiyyələri qəbul etsin. İmam qəbul eləmir əvvəl. İstəmir bu hədiyyələrin qəbulunda iştirak etsin. Hədisin məzmunundan görsənir ki, İmam nəinki həmin günü qəbul etmir, istəmir Xəlifə Mənsurun məclisində iştirak edib hədiyyələri qəbul etsin. Ona görə buyurur ki, mən cəddimin şəriətinə baxdım bu bayramdan bir şey tapmadım. İslam gəlib yeni bayramlar gətirib bu bayramları arxada qoyub. Amma dir xəlifə Mənsur and verir onu Allahə ki gəl bu məclisdə iştirak elə bu hərbiçilər üçün önəmli bir məclisdir. Onda imam qəbul eləyir. Əgər bu haram olsaydı, əgər bu bidət olsaydı, əgər bu dinə yenilik gətirmək olsaydı, imam anla da onu qəbul etməzdik ki, insana bir haram təklif olunsa, bir günah iş təklif olunsa və and verilsə ki sən and verirəm Allahəcə bu günahı elə insan bunu etə edərmi özüdəki haramı edən də Allahdır. Allahə and veriləndə biraz da məsələ ciddiləşir və insan haramdan çəkinməlidir. Amma imam qəbul edir, maraqlıdır. Hədirələrin hamısını qəbul eləyəndən sonra hədiyyəsi olmayıb amma bir şeiri imama hədiyyə eləyirlər. O şeir onun cəddi imam əs-səlamla bağlı idi. Buyurur ki bayram günündə istirəm cəddiniz imamdan sizə bir şeir hədiyyə edir. Həmin şeiri hədiyə eləyən şəxsə İmam istir hədiyyə versin və verilən hədiyyələrdən ona bağışlasın. Ona görə xəbər göndərir Mənsurə ki, bu hədiyyələrin ağibəti nəcir olacaq. Cavab gəlir ki, hədiyyələr sənin xidmətindədir. Hansını istəsən götür və sərf elə. Və İmam həmin hədiyyələr, bəzi nəğrələr də var, hamısında, vəzninəqlər də var, bir miqdarını həmin şeir verənə bağışladı. Buyurdu ki, bu sənin haqqındır. O ki, İmam Əli (ə.s.)-dan şeir bəxş elədi İmamda. O dəyərli hədiyyələri həmin şəxsə hədiyyə elədi, özünə götürmədi və bir daha İmam Əsin (ə.s.)-ın şəhninə deyilən şeiri uca qiymətləndirdi. Bundan görsənir ki, İmam həmin məclisdə iştirak edib, həmin hədiyyələri qəbul eləyib və hətta həmin günü digərlərinə də hədiyyə verib. Və bayaq qeyd elədiyimiz İmam Əli (ə.s.)-ın hədisi ki, hədiyyəni qəbul eləyir və deyir: "Hər gününüz Novruz olsun." Bu hədisləri əslində cəmlətmək olar. Burada o məqama xüsusən diqqəti cəlb edirlər ki, imam deyir, cəddimin şəriətində bir şey tapmadım. Bunu da alimlər qeyd edirlər. Bəli, bu sözdə də ziddiyyət yoxdur ki, İslam dinində xüsusi tapşırılan bayramlardan deyil, amma indiki o cəmiyyətlərdə bu adətdir. İslam da bunun gözəl tərəflərini qəbul etmişdir. Gözəl bir söz var, buyurur ki, bayramın gülünü dərərlər, tiyandan qorunurlar. İndi bu bayramın gülünü dərməliyik biz. Novruz özündə gözəl adətləri əks elətdirən bir bayramdır. Məsələn, küsüllərin barışması. Hədisdə buyurur: "Namaz və orucdan üstündür küsü küsülü şəxsləri barışdıraq." Burada bir məqama diqqət yönəltmək istəyirəm ki, yəni bu mənası bu deyil ki, biz birini barışdıraq da namaz və orucla məşğul olmayaq. Xeyr, bunun mənası budur ki, namaz və oruc da vacibatdandır, Allah yanında xüsusi dəyərə malikdir. Amma Allah bir-iki küsülünü barışdırmağı ondan üstün əməl bilir. Nəyinki namaz və oruc insanın boynundan götürür. O ondan üstün əməldir, amma namaz yenə də vacibdir, oruc yenə də özlüyündə vacibdir. Buyururlar ki, küsülünü barışdırmaq bu qədər səbaptır. Əgər Novruz bayramı günündə küslənlər barışırsa, biz bunu niyə də qəbul etməyək? Cəhədilərimiz buna təkidlə işarə edir. Novruz bayramında təmizliyə xüsusilə verirlər evlərini psix gigiyenik zəhətdən təmizliyə bir daha xüsusi önəm verilir. Evlər təmizlənir, hər yer aləlvandır olur. Bu da İslamda təmizlik imandandır. Xüsusi olaraq təmizliyə önəm verilmişdir. Novruz bayramında təzə paltarlar geyilir. Hətta İmamın hədisində var ki, həmin günü təzə paltarlarınızı geyinin. Libasların təzə olması xüsusi tövsiyə olundan aməllərdəndir. Novruz bayramında qohumlar ziyarət edilir. Quran-ı Kərimdə və hədislərdə xüsusi olaraq təkidlə buyurulan bir əməldir ki, hətta qohumlarla əlaqəni kəsənlərə Quran lənət deyir. Bu şəxslər ki, qohumları dindirmir, onlarla bilə bilə həç bir üzr olmadan əlaqə kəsir, Quran o şəxslərə lənət deyir. İmamlar təkidlə buyururlar ki, qohumlarla əlaqələri bərpa edin ki, ömrünüz uzansın. Və bu da Novruzda baş verirsə, deməli biz bu Novruzu fürsət bilməliyik. Və bunun kimi dostların sevinməsi, insanların qəlbinə sevinç bəxş etməkdir. Hədislərdə buyurulur, məsəl İmam Səccid əl-Əstan buyurur ki, namazdan sonra ən üstün əməl insanları sevindirməkdir, bir möminin qəlbini şad etməkdir. İstər onu görüşünə getməklə, istər onu qonçava dəvət etməklə, istərsə də bir fəqiri hədiyyə verməklə sevindirməklə biz bunu Novruz bayramında müşahidə edirik və edə bilərik. Və bu da Əhl-i Beyt əleyhissalamdan gələn hədislərdə tövsiyə edilmişdir. Bütün bunlarda görürük ki, Novruz bayramına əleyhinə qeyd olunan sözlər heç bir peyğəmbər və Allah kəlamına söykənmir və İslamın mantiqə ziddidir ki, belə gözəl adətləri özündə əks etdirən bir bayrama qarşı olaq. Bəli. Xüsusi olaraq vurğulamalıyıq ki, bu Adətlər atavalarımızdan ki bizə gəlmişdir bu təbiət bayramında. Biz atababalarımızdan bizə gəlib deyə onu davam etmirik. Biz atababalarımızdan gələn gözəl adətlər ki həm dinimizin qəbul etdiyi, həm də ağlımızın təsdiqlədiyi adətlərdir. Onları qəbul edirik. Bəli, İslam tövsiyə eləmişdir. Alimlərimiz xüsusi olaraq vurğulamışdılar ki, burada bəzi məqamlara diqqətli olaq. Bir israfçılıq olmasın. Novruzda bir israfçılıq eləyirsə Bu İslamda bəyənilmir. Hər bir vaxtda o cümlədən Novruzda. İkinci şöhrət pərəstiliyi olmasın, özlərini başqalarına göstərməsinlər. Bu hər vaxt bəyənilmir o cümlədən Novruzda. Və xüsusi olaraq vurğulayaq, Novruzun adətlərində bəzi xaqlar da var. Papağı qəfil girib evə atarlar. Bu İslamda bəyənilmir. Bəli, bunu bəlkə əziz izləyicilər qəribə qarşılayarlar. Çünki gizlin girirsən kiminsə evinə O beləcə bunu hazır deyil. Həmin günün necə Novruz olmağını bilmir. Evdə kimsə hecabsız ola bilər və qəfil kiminsə evinə girib kiminsə sirrinə şahidlik eləyə bilər. Ona görə bir xəbərdarlıq eləyib bildirmək olar ki, məsələn, mən bu gün evinizə papaq ataram bu yarım saata. Ən azından həmin anı bildirməsə də bir az qabaqdan xəbər eləyib bu işi görsə, bəli, əyləncə xarakterli bu olar. Və ya uşaqları sevindirmək üçün ev sahibini xəbərdar eləyib uşaqları Boşdan xəbər səli, boş iş icra etmək olar. Sonra bəzi adətlər də var, qapı pusmaq, qapıya qulaq asıb görə orada nə isə eşidib buna bir inanca çevirmək, bu da İslamda qəbul edilməzdir. Bu kimi hallar ki, İslamda hamının bildiyi məsələlərdir ki, cəmaatın izası olmağın həyətə daxil olmazlar, evinə daxil olmazlar, onun sirlərinə qulaq asmazlar. Bu şeylər İslamda bəyənilmədiyinə görə Novruz adətlərinə salınıbsa, onları oradan çıxartmalıyıq. Və biz bir müsəlman olaraq İmamlarımızın tövsiyəsi əsasında bəzi adətləri Novruza əlavə edilib. Bəli, buyururlar, Novruz bayramı gəlib Qədirxu gününə təsadüf etmişdir. Bunu alimlər araşdırırlar, təqribən mart ayına təsadüf elir. Bayram bahar ərəfələrində olmuşdur. Qədirxu günü peyğəmbər həmin gün Ərəb İslam'a beyyət tələb eləmişdir. Ona görə buyururlar ki, O, nəniki Qadirxumə görə Novruz bayram edilir. Xeyr, sadəcə Qadirxum Novruda düşdüyü üçün o gündə Qadirxum vilayət məsələsi də gündəmə gətirilməlidir və xüsusən vilayətin sonuncu nümayəndəsi İmam Zaman ağanın zuhur edilməsi buyurur İmam Sadiqin hədisində, həmin gün zuhurun baş verən günü olacaq və zuhurun gözləndiyin günü də buyururlar, həmin gündür. Həmin gün buyurur bizim və bizim Şiələrimizin günüdür. Hədisin birində belə buyurulur. Bəli, həmin gündə biz təbiət ki, təzələnir, istəyirik ki, aləmə təzədən ədalət gəlsin, aləm təzələnsin. Ona görə ədalətin bərpa edicisi İmam Zaman ağanın gözlənəndən günü olmalıdır Novruz. Və həmin gündə ruhi qidalanmanı da gərək xüsusənə verək. Süfrələrimiz bəzəklid olduğu kimi mənəviyyatımız da gözəlləşsin və orada tövsiyə olunub dörd rəkatlı namaz, iki rəkat, iki rəkat qılınır. Mən biraz çox olsa da bunu qeyd eləməyi lazım bilirəm. İki rəkatdır. Birinci rəkatda on da birinci rəkatda Fatihadan sonra 10 dəfə Qadir surəsi oxunur. Ruku, iki səcdədən sonra qalxırıq. İkinci rəkatda yenə Fatihadan sonra 10 dəfə Kafirun surəsi oxunur və birinci namaz tamamlanır və dərhal qalxırıq, digər iki rəkatı başlayırıq. Orda da birinci rəkatda Fatihadan sonra 10 dəfə İhlas surəsi oxuyacağıq. 2-ci rəkatda Fatiha surəsindən sonra 10 dəfə Fələq və 10 dəfə Nas surəsi oxuyub namazı tamamlayıb səcdəyə gedərik. Şükür eliyəndən sonra istədiyimiz duaları səcdədə edərik. Bu namaz biraz çox görsənə bilər, amma həqiqətən çox da deyil. Amma buyururlar, bu namazı kim bu ardıcıllıqla icra etsə, 50 illik Allah onun günahlarını əfv eləyər. Yəni bir şəxsin 50 yaşı varsa, özü ilə Allah arasında İnsan haqqı yox. Nə günahlar eləyibsə, həqiqətli tövbə eləsə, bu namazı qılsa, ümid var ki, Allah inşallah bu namazını səbəblə verər. Hədislərdə buyurulur, bu günü qüsül eləyin, təzə paltar geyin, ətir vurun, oruç tutun. Müstəhabdır hər bayramda oldu. Olan aməllərin çoxu bu, günvar və oruc ki, çox bayramlarımızda qadağandır, xüsusən Qurban və Fitr bayramında, amma bu gün oruç tutmaq tövsiyə edilmişdir. Və buyurulur ki, bu gün İmam Zaman ağanın təbii ki, təkrar da olsa Zuhur üçün çoxlu dualar eləyək. Allahand verirəm izzətü əzəmətinə bu günümüzü Zəmanə İmamının zuhurunda təcil qərar verməklə bərəkətli eləsin və Allah bu gün bizə elə nemətlər bəxş eləsin ki, biz Zəmanə İmamının zuhuruna hazır olaq. Çünki bu duamız təkcə özümüzə, xalqımıza yox, bütün bəşəriyyətə olan bir duadır ki, bəşəriyyət bu gün ədalətə susuzdur. Allah ədaləti rəhbər yetirməklə Dünyanın hər bir yerində ədalət bərqərar eləsin. Zülmün və zalimlərin kökünü kəssin inşallah. Assalamu alaykum və rahmetullahivə bərəkatu.